Hazırda biz Xətai rayonunda yerləşən Cavanşir körpüsünün üzərindəyik. Mayın 20-si saat 17:00-dan etibarən sözü gedən körpü təmirlə bağlı sökülməyə başlayacaq. Məsələ ilə əlaqədar nəqliyyat vasitələrinin rahat və maneəsiz hərəkətinin təmin edilməsi məqsədi ilə sürücülərə alternativ yollar təqdim olunur. Müəyyən edilmiş hərəkət sxemləri üzrə nəqliyyatın intensiv, fasiləsiz və təhlükəsiz hərəkəti üçün zəruri tədbirlər görülüb. Həyata keçirilən kompleks işlər çərçivəsində Yusif Səfərov küçəsindən mərkəzə doğru hərəkət edən nəqliyyat vasitələri 28 may küçəsinə yönləndiriləcək. Afiyətin Cəlilov küçəsindən mərkəzə doğru hərəkət edəcək nəqliyyat vasitələri isə Fəzail Bayram küçəsinə yönləndirilməklə yollarını Sabit Orucu və Nizami küçələri vasitəsilə davam etdirəcəklər. Fəzail Bayram küçəsindən Sabit Orucu küçəsinə hazırda mövcud olan iki tərəfli hərəkət ləğv olunacaq və bir tərəfli hərəkət təşkil ediləcək. Fəzail Bayram küçəsi və Sabit Orucu küçələrinin kəsişməsində hərəkət işıqforla tənzimlənəcək. Həm Sabit Orucu küçəsi, eyni zamanda Nizami küçəsində hərəkət hazırki hərəkətə əks istiqamətdə təşkil ediləcək. Nizami küçəsi vasitəsilə mərkəzə doğru hərəkət edəcək nəqliyyat vasitələri isə Kövkəb Səfərəliyeva və Puşkin küçələri vasitəsilə Üzeyir Hacıbəyli küçəsinə çıxış edə biləcəklər. Nəqliyyat vasitələrinin fasiləsiz və rahat hərəkətini təşkil etmək məqsədi ilə Kövkəb Səfərəliyeva küçəsinin Ələddin Quliyev küçəsindən Üzeyir Hacıbəyli küçəsinədək hissəsində, eyni zamanda Puşkin küçəsinin 28 may küçəsindən Üzeyir Hacıbəyli küçəsinədək olan hissəsində Neftçilər prospekti istiqamətində hərəkət bir tərəfli olacaq. Bununla yanaşı Kövkəb Səfərəliyeva küçəsindən Üzeyir Hacıbəyli küçəsinin şərqində Cavanşir körpüsü istiqamətində mövcud hərəkət saxlanılaraq iki tərəfli hərəkət təşkil olunacaq. 28 may küçəsində əlavə nəqliyyat ləngimələrinin qarşısını almaq məqsədi ilə Mehdi Mehtizadə küçəsindən birbaşa 28 may küçəsinə çıxış məhdudlaşdırılacaq. Nəqliyyat vasitələri Yusif Səfərov küçəsində geri dönməni istifadə edərək 28 may küçəsində hərəkətlərini davam etdirə biləcəklər. Sağ olsunlar da, biz də interneti yollardan istifadə edəcək, gedib gələcək. Bilmirəm, axı mən dağıldığımı bilmirəm. Yəni, üstündən gecib gedirik, gəlir, hər gün işləyirik bu yol. Bu körpünün sökülməsi çox yaxşı oldu, çox pis vəziyyətdə idi. Yaxşı bir qərardır. Qeyd edək ki, Cavanşir körpüsü 1962-ci ildə inşa edilib.